Mən xalqımıza proqramımızı təklif eləyəndə ki, biz bilirik ki, 3 milyard manatdan biraz artıq pul var. Ölkədəki 2 milyon 636 min uşağın hamısını uşaq pulu ilə təmin eləmək olar və bu pul Azərbaycan üçün böyük pul deyil. Mən mənbələr də göstərirdim və sübut eləyirdim ki, doğrudan da Azərbaycan üçün bu güc çatan bir işdir. Baxın, söhbət Azərbaycanın büdcəsindən yayındırılmış vergi və rüsumlardan gedir. Azərbaycandan offshore hesablara daşınmış milyardlardan gedir. Azərbaycanda rüşvət yolu ilə toplanmış ayrı-ayrı oliqarxlar və o qara kassada toplanmış milyardlardan gedir. Dövlət şirkətləri vasitəsilə talan edilmiş milyardlardan gedir. Ölünkünləşdirilmiş qanunsuz özəlləşdirmədən dövlət satın almalarındakı maxinasiya qədər hər yerdə gedən həmin o oğurluqlardan gedir. O pulların vasitəsilə nəinki uşaq pulu vermək olardı, ölkədəki sosial problemlərin əksəriyyətini aradan qaldırmaq olardı. Siz tamamilə haqlısınız. Baxın, hakim ailəyə aid bir şirkətin yalnız bir dəfə bir böyük alış-veriş əməliyyatında 3 milyard manatdan söhbət gedir. Xatırladım ki, həmin o Silkway şirkətinin artıq 12 Boeing-i var. Yəni burada bu şirkətin ümumi varidatından söhbət gedmir. Bu növbəti 5 Boeing alanda şirkətin 17 Boeing olacaq. 13-də artıq var. Və belə şirkətlər elə hakim ailədə neçəsi var və ətraflarında nə qədər bu qəbildən olan şirkətlər var. Amma Azərbaycan uşaqlarına o 100-150 manat verməyə pul tapılmır. Budur ədalətsizlik. Bu qədər ədalətsizlik dünyanın heç yerində yoxdur. Və bu qədər iri miqyaslı ədalətsizlikdən sonra çıxıb Azərbaycanlılara demək ki, qazları müalicə elətdirməyə pul yoxdur, pensiya verməyə pul yoxdur, uşaq pulu verməyə pul yoxdur, işsizlərə müavinət verməyə pul yoxdur, veterana o 80 manatı biz çox görürük, ona görə onu qeydə almırıq. Bütün bunları necə deyə bilirlər? Adam heyrət edir. Necə bunu eləyə bilirlər? Bu qədər bir dəhşətli təbəqələşməni, dəhşətli soyğunçuluğu necə həyata keçirdə bilirlər? Və Azərbaycan xalqı bütün bunlara necə səssiz qalır? Hər iki tərəf heyrət ediləcəkdir. Həm bu ədalətsizliyi bu miqyasda həyata keçirənlər, soyğunçuluğu bu qədər insafsızcasına həyata keçirənlər, həm də özünün bu şəkildə soyulmasına, bu şəkildə pis günə salınmasına, bicanəcəsinə səbr eləyən insanların hər iki tərəfin hərəkəti təəccüb doğurur. Doğrudan da bircə məsələdə ən azı İlham Əliyevə haqq verməliyik, biz analogsuzuq. Dünyanın heç yerində belə idarə etmə və belə idarə etməyə səbr yoxdur. Ona görə də hesab edirəm ki, heç olmasa bu hadisədən sonra xalqımız bilməlidir ki, bu ölkə çox zəngindir. Bu ölkə zəngin olmasaydı, dünyanın elə bir offshore bölgəsi yoxdur ki, orada Azərbaycan hakimiyyətinin milyardlarla talan edilmiş Azərbaycan xalqından sərvətləri gizlədilməmiş deyil. Bütün deməli offshore-lar hamısı Azərbaycanın sərvətləri ilə hamısı orada toplanıb qalıb. Azərbaycanın özündə gözünüzlə gördüyünüz ən böyük obyektlərin hamısı demək olar ki, eyni adamlara məxsusdur. Və əlbəttə ki, bu qədər az gözlüklə talan edilmiş ölkədə uşaqlara verməyə 100-150 manat tapılmaya bilər. Çünki Azərbaycan xalqını Azərbaycan hakimiyyəti saymır. Azərbaycan xalqı ilə Azərbaycan hakimiyyəti hesablaşmır. O bizim artıq problemimizdir. Xalq olaraq baş-başa verib dərdimizi müzakirə eləməliyik, düşünməliyik. Nəyə görə biz imkan vermişik ki, bizimlə belə hörmətsiz davrana bilirlər.